Qadını vurmasın deyə işıq dirəyinə çırpıldı. 16 iyul akşam saatlarında Heydər Əliyev prospektində yol nəqliyyat hadisəsi baş verib. Hadisə şahidlərinin patrul Azqaynar xəttinə verdiyi məlumata görə yolu keçən yaşlı şəxsin ayağı büdürüyüb və yola yıxılıb. 90 UA815 dövlət qeydiyyat nişanlı avtomobilin sürücüsü də piyadanı vurmamaq üçün yoldan çıxıb və avtomobil işıq dirəyinə çırpılıb. Daha sonra hadisə yerinə təcili tibbi yardım xidmətinin əməkdaşları gəlib, yıxılan şəxsə ilkin tibbi yardım göstərilib. Elcan Teymurlu, Gülnar Ələmdar qızı, Patrul AS.